Prezident İlham Əliyevin doğum günündə təsis olunan İrəli İctimai Birliyi ilin yekunlarına həsr olunan hesabat konferansı keçirib. Tədbirdə birliyin təsis olunmasının 13-cü il dönümündə 16 geniş miqyaslı layihənin icrasının uğurla başa çatdırıldığı bildirilib. Qeyd olunub ki, həyata keçirilmiş layihələr çərçivəsində 13.236 nəfərin müraciətinə baxılıb. 7.000-ə yaxın gənc layihələrdə iştirak hüququ qazanıb. Bu il ərzində biz 6.000-dən artıq gənci əhatə edə bilmişik. Təcrübə proqramlarında onların iştirakçılığını təmin eləmişik. Həmçinin beynəlxalq layihələrdə iştirakçılığını təmin eləmişik. Uzun müddətli könüllü proqramlarına göndərmişik. İrəlinin öz fəaliyyətlərində könüllülərin aktiv iştirakçılığını təmin eləmişik. Və bu layihələrin ərsəyə gəlməsində mən deyərdim ki, əsas gücü, əsas zəhməti könüllülərimiz çəkib. Birlik üzvlərinin fəaliyyətlərinin əsas istiqaməti vətənpərvərlikdir və bu gənclər vətən müharibəsi zamanı istər ön, istərsə də arxa cəbhədə fərqləniblər. İrəli İctimai Birliyi tərəfindən indiyədək ondan artıq son il ərzində ondan artıq geniş miqyaslı layihə həyata keçirilib ki, bu da gənclərin inkişafı, gənclərin maarifləndirilməsi və həmçinin onların vətənə sadiq ruhda yetişməsi istiqamətində həyata keçirilən tədbirlərdir. Bizim son düşərgəmiz oldu. İz gənclər düşərgəsi layihəsinin əsas məqsədi tarixdə iz salmış şəxsiyyətlərin öyrənilməsi və onların vətənə sadiq və həmçinin tariximiz, mədəniyyətimiz və incəsənətimiz haqqında əsas məlumatların öyrənilməsi məqsədi daşıyır. İrəli İctimai Birliyinin əsas məqsədi gənclərdə hərbi vətənpərvərlik ruhunu oyatmaq, onları bir gözəl vətəndaş olaraq yetişdirməsinə kömək etmək, onların yeni ətraf mühit, yeni dostlar qazanmasına çalışmaqdır. Birliyin fəaliyyət istiqamətləri nələrdir? Fəaliyyət istiqamətləri əsas olaraq həm hərbi, həm intellektual, həm yarış, idman yarışları xarakterli layihələrin keçirilməsi, müxtəlif görüşlərin keçirilməsi, müxtəlif layihələrdə onların siyasi şəxslərlə görüşməsinin təmin etmək. Konfransın yekununda İctimai Birliyin il ərzində fərqlənən gənc üzvləri, eləcə də təşkilatla səmərəli əməkdaşlıq edən qurumlar təltif olunub.